Dinle. Eğer bir şeyi hakikaten de yürekten, hevesle isteyir ve niye istediğini bilirsense, senin de bildiğin kimi o şey sana gelecek. Bütün maniyelere ve olmazlara rağmen. Buna şüphe etme. Hatta bazen sana gelmesi için sevdiğin birçok başka şey elinden çıkacak. Korkma, bırak. Onların asıl yaşamak istediğin şeyler olmadığını, sana uygunsuzluğunu çok sonralar anlayıp ne yaxşı ki belə oldu deyende niye hayatın sana getirdiklerine koşulmak lazım olduğunu anlayacaksan. Axı o seni məhz sənin aid olduğunu yere aparır. Mübarizə aparma, baş qoşma, gülümsə, güvən. O ürəkdən çağırdığın hayatına gelende onu tam yaşa. Çekinme, sən buna layıksan, layık olduğunu bil ve ona göre hareket et. Özün ol, her anın dadını çıxar, her anını değerlendir. Sənə verilənləri qəbul et, üzdə yox, həqiqətən qəbul et, hiss elə. Ehtiyatlı ol, bütün diqqətin ona cəmlənəcək. Bu normaldır, sən insansan. Ancaq seçiminin olduğunu xatırla, onu həyatının mərkəzi etmə, nə badə. Həyatının mərkəzi sənsən. Lap başdan o yeri sahiblən, hayatına gelen hiçbir şeyi ve hiçbir kese özünden daha değerli edip özünün yerine koyma. Bu başka birinin senin torpaqlarında öz kanunları ve değerleriyle ağalıq etmesine benziyor. Ah o değerler seninki değil, farkında ol. Özünü müşahid et, hayatını müşahid et. Sevmediğin şeyleri gör, onları yola vermeye meyil göstermeye əvəzinə onları sevmediğini ilk önce özüne itiraf et. Qorxma, bununla neyi yaşamaq istəyib istəmədiyini elə ilk özün üçün aydınlaşdıracaqsan. Öncəliyin özün ol. Yaşadığın bütün problemlerin kökü səndədir. İmkan vermə vəziyyətə başın qarışsın. Burax bunu, içinə bax. Daxilində hansı çatışmamazlıqlar olduğundan xəbərdar ol. Mütləq. Bu səni daha güclü edəcək. Özünü heç nəyə məcbur etmə. Sən nəyi etməyə məcbur deyilsən. Çox dərindəsənsə, dayan. Üzülürsənsə, dayan. Əsəbisənsə, yenə dayan. İlk etdiyin şey dayanmaq olsun. Sonra bax, qiymətləndir, həll et. Ancaq hər dəfə də özünü və istəklərini bil və ön sıraya qoy. Sən özünü həqiqətən dəyərli hiss etməsən, heç kim səni dəyər vermək üçün lazımlı görməyəcək. Bunu qulağına sırğa elə və yolunu qaldığın yerdən davam et. Bəzən gözləmək lazımın olacaq. Ya doğru zamanın gəlməsi, ya da doğru hərəkətin səni tapması üçün. Səbir etmə, səbir istəmədiklərinə göz yummaqdır, dözməkdir, qaynayan qazan kimidir, bir gün dolub möhkəm partlayacaq, təhlükəlidir. Sən istədiklərin üçün təmkinli olmağı seç. Bu anda həyatın davam edir. Həyat davam edir. Bu anda dünya öz oxunda fırlanır, bu anda günəş oradadır, bu anda hardasa axşam düşüb, bu anda kimsə ürəkdən gülür, bu anda kimsə tələsir, bu anda kimsə ürəkdən sevinir. Unutma. Sənin de bir şeyleri hiss etməyin normaldır. Sənin deyiminlə yaxşını yaşayırsansa, dərinliyinə qədər hiss edib dadını çıxar. Pisi yaşayırsansa, pis hiss etməyinin normal olduğunu bil və bu hissləri nə qədər müddət özündə daşıyacağının tamamilə sənin seçimin olduğunu xatırla. Bir müddət sonra onsuz da hər şeyin yerinə oturduğunu, həyatın həmişəki xarında davam etdiyinin şahidi olacaqsan. İndidən yaşamağı seç və yaşa.